Fətullazadə Babə İsmailoğlu 1994-cü ilin sentyabr ayının 21-i Naxçıvan şəhərinin Şərur rayonunda anadan olub. 21 sentyabr 2020-ci ilin çağırışı ilə N sayılı hərbi hissəyə çağırılıb. Füzuli rayonu Alxanlı kəndi istiqamətində ilk döyüşü baş tutub. Son döyüş tapşırığı 2020-ci il noyabr ayının 2-si Füzuli rayonu Yuxarı Veysəlli kəndi yaxınlığında 3 təpə adlandırılan yüksəliyin düşməndən azad edilməsi oldu. Füzulinin aşağı Veysəli kəndi istiqamətində yollandı. Bölmələrimiz artıq elə bir mövqədə idilər ki, düşmənə irəliləmək lazımdı. Lakin ərazi açıqlıqda idi və artıq hədəfə çevrilirdik. Buna görə də biz başqa bir taktika üsuluna keçdik. 24 nəfərlik 3 qrup şəklində 3 istiqamətdən düşmənə doğru irəliləməyə başladıq və bizim döyüş tapşırığımızda artıq yeni bir döyüş taktikasına əsasən biz artıq düşmənin yerləşdiyi postlarla azad etməli idik. Və aşağı Veysəli kəndində günün sonunda biz 32 postu düşməndən azad etdik və Şanlı Azərbaycan bayrağını posta sancdıq. Bu zaman sözün əsl mənasında həqiqətən də bizə komandirlərimizin də belə başqa döyüş zonasında qeyd etdiyi o düşmənin qaçmağını biz canlı şahidi olduq ki, həqiqətən də düşmən artıq bizi görüb qaçırdı. Stəpə adlandırılan bir təpəli vardı. Bunu tapşırığımız bu təpəli azad etmək istəyirdi. Biz düşmən demək olar ki, tam yaxınlığında idik və bizi təminatla yetərincə təmin edə bilmədilər. Çünki artıq düşmən onları qarşılayırdı silahlarına. Bu zaman biz 2 gün haradasa qida qəbul etmədən, hətta su belə qəbul etmədən yenidən biz artıq irəliyə doğru getməli idik və biz axırıncı, sonuncu postlar yaxınlaşanda düşmən artıq üç tərəfdən bizi ön tərəfdən, sağ və sol tərəflərdən atəşə tutdular. Mümkün qədər biz müvaziyyətini saxlamağa çalışdıq. Sonuncu qutu mərmi məndə qalmışdı və 4 nəfərə onları bölüşdürdük. Birinci növbədə hədəfimiz bu mühasirədən çıxmaq idi. Biz oradan çıxanda arxamızda bir çaplarla vururdular. Kiçik bir xırda tikili bir postu idi və o uçmuşdu. Yəni, belə deyim sizə, bizim orada şəhid olmamıza 40 saniyə qalmışdı artıq. Birinci növbədə komandirlərimiz, ikinci növbədə cəsli döyüşlərim sayəsində biz oradan qurtula bildik. O döyüş zamanı biz 8 nəfər yaralı verdik. İnanırım sizi digər bölmələr də bizə dəstək gəlmişdi, ancaq fərqli istiqamətdə idilər. Sadəcə onlar bizim harda və necə olduğumuzu artıq görürdülər, müşahidə edirdilər. Biz günün sonunda gələndə yaralılarımızı artıq təhvil verəndə onlar özləri belə inanmadılar ki, biz necə ola bilər ki, bu qədər çətin bir yerdən, bu qədər mümkünatı olmayan bir yerdən biz 8 nəfər yüngül yaralı verdik. Üstəfə adlandırılan zoraq mövqədə artıq düşmənin cəmləşməsi böyük idi. Say tərkibi təqribi olaraq 300-400 arası idi. 12 nəfərlik əsker heyəti ilə biz müəyyən bir kiçik bir cığırla sizi inandırım ki, o cığırın hündürlüyü quruşaqdan uşaq idi. 1 metrdən az bir cığırla biz sürünərək irəli doğru getdik və bu zaman bizim qrup rəhbərimiz, 2 qrup rəhbərimiz, müddətdən artıq həqiqi hərbi qiymət qulluqçusu olan 2 qrup rəhbəri artıq düşməni gördüyünü və hərəkət etdiklərini bizim komandirə məruz etdi. Biz bu zaman atəşə başladıq, artıq mərmilərimiz bitmişdi. Hər kəsdə 5, 10, hətta 3 mərmisi qalan belə var idi. Bölüşdürdük hər eyni mərmilərlə yadımdadır. Hər kəsə 6 mərmi satdı və biz bu mərmilərlə artıq 12 nəfərlik heyətlə biz irəli doğru getdik. Qumbaratan mərmisi ilə bizim 2 cəsur müddətdən artıq həqiqə hərbi qulluqçusu olan 2 qrup rəhbərimiz orada şəhid oldular. Onların üzərinə mərminin təzyiq nəticəsində üzərlərində torpaq örtmüşdü. Biz bazardığımız qədər qazı onları çatmaya çalışdıq. 2 cəsur əsgərlərimiz irəli atlaraq onların bazardıqları qədər onları oradan çatmaya çalışdılar və biz orada ilk dəfə də elə bir şeylə rastlaşırdım.
məncə də digər döyüş yoldaşlarım da elə bir şeylə rastlaşırdı. Biz artıq onları tam halda yox, parça-parça halında çıxara bildik. Çünki artıq bədənləri tamamilə qopmuşdular. İki döyüşçünün biz sadəcə biz istəyirəm sizdən ovcumuza yığmağa başladıq. Bütün bədənlərimiz də avucumuza yığmadı. Artıq da əlimizə gəlmədiyinə görə avucumuza yığmağa başladı. Biz xatırlayın, biz postdaydık. İki əsgər yoldaşımla biz təyin etdikləri növbədə müşahidə apardıq. Və komandirin bizə qaçılaraq gəlib, yəni şad xəbəri verdiyini xatırlayıram. Bizə qələbənin sevincini ilk dəfə komandir açılamışdır.